15 iyun Milli Qurtuluş Günü ilə bağlı tədbir keçirilib. Tədbirdə şəhid ailələri və qazilərlə görüş olub. Nəsimi rayon Ağbirçaylar Cəmiyyətinin sədri Zərifə Quliyeva onları cəmiyyət adından təltif edib. Bu gözəl, möhtəşəm bayram bizim başqa bir bayramımızla üst-üstə düşür. 30 illik işğaldan sonra bizim torpaqlarımızın geri qaytarılması, zəfər bayramı. Bu zəfər bayramını biz ən böyük sərkərdəmiz, Ali Baş Komandanımız, bizim möhtərəm prezidentimiz İlham Əliyev cənablarının dəmir yumruğunun sayəsində torpaqlarımızı geri qaytardıq. Və bu il bu bayram üst-üstə düşməyi daha böyük, möhtəşəm bir bayramdır. Şəhid anası Lətifə Novruzova çıxışında hər kəsi qələbə münasibəti ilə təbrik edib. 1994-cü ildən hər çıxışımda demişəm ki, bu cür çıxışlarımız Qarabağda olsun. Bugün buna nail olduq. Bundan artıq sevinc ola bilməz deyə o bildirib. Sonda şəhid ailələri və qazilərə diplomlar təqdim edilib.